Salam, hər vaxtınız xeyir olsun. Satışa yeni bir həyət evi çıxıb. Zəhmət olmasa video sonradək baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 3 sot torpaq sahəsində inşa olunub. 3 otaqdan ibarətdir. Yerdən kürsülü və qoşadaşdır. Qazı, suyu, ışığı daimidir. Sənədi, bələdiyyə sənədidir. Qiyməti 67 min manat. Real alıcıya endirim mümkündür. Ev yerləşir Sabunçu rayon Zabrat 1 qəsəbəsində 118 nömrəli marşrut yoluna yaxın məsafədədir. Ətrafı da tam yaşayışdır. Evdə əvvəl yaşayış olub və hal-hazırda yaşayış yoxdur. Daxil olaq evə. Bura evin dəhlizi, dəhlizdən otaqlara paylanılır. Tavan hündürlüyü çondur. Sol tərəfdə mətbəx yerləşir. Pəncərəsi həyətə baxır. Hamam və sanitar qovşaq ikisi birlikdə. Aksesuarlar quraşdırılıb hazırdır. Dəhlizin sonunda solda bir otaq. Sağda ikinci yataq otağı və girişdə dəhlizdən sağda isə qonaq otağı yerləşir. Qonaq otağının ölçüsü 4-ün 8-ədir. Qiymət 67 min manat. Yerləşdiyi yer Sabunçu rayon Zabrat 1 qəsəbəsidir. Mən elanı təkrarən yeniləyim. Sabunçu rayon Zabrat 1 qəsəbəsində 118 nömrəli marşrut yolunda 3 sot torpaq sahəsində 3 otaq həyət ev satılır. Sənədi bələdiyyə sənədidir. Yerdən kürsülü və qoşadaşdır. Qiyməti 67 min manat. Real alıcıya endirim mümkündür. Əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz.